Kuzu etinden pişirilmiş kebap. Gör necə də qıpqırmızı qızarı. Kebap? Bu ki pomodordu. Sen öyle hayal ile girin ki... Kebap yiyirsen, kebap. Hayal plov, orada kişi deyen başka şey yok. Budur plov, buyur plov yiyin ha. Rəhmətli estağfirullah, çaşdım. Keçmiş arvadım da mənə həmişə bu cür plov pişirərdi. Ay Məhəmməd, mən ölüm, sən də qəmiz qoyma da. Gülümsarov elə bilir ki, böyük alimdir. Çoxları da ona inanır, ha? Gülümsarov buyurur ki, 10 kilo limon, 10 kilo mandarin göndərim. Əlan öy çay tapır. Bu cür yağlı plovdan sonra yatmaq pis olmaz. Gedim bir kölgədə uzanım. Yoxun şirin olsun.